Hər birini salamlayıram, məhz abituriyentlər. Xoş gördük sizləri. Bugün sizlərə mən kvadrat köklərdən quizin izahını verəcəm. Bilirsiniz ki, biz quizlər paylaşırıq hər bölməyə aid. Bu da növbəti bir bölmədir, kvadrat kök. Onun izahını verəcəm. Hər yerdə paylaşmışıq. Demək olar ki, Instagramda, YouTube-da, sonra WhatsApp qruplarında Eləcə də Telegramda paylaşmışıq. Kim əldə eləməsə Telegramdan götürsün. Yəni, bu quizlərin izahlarını paylaşmışıq. Deməli, indi izahına keçəcəm onun. Və əziz şagirdlər, bildirmək istəyirəm ki, sizə inşallah 24 noyabrda Eyler Akademinin növbəti 3-cü buraxılış sınav imtihanı keçiriləcəkdir. Yenə də çox mükəmməl imtihan olacaqdır. Tam demin standartlarına uyğun. Gəlib iştirak edə bilərsiniz. Hədiyyəli mükafatlar da var. Onlar barədə video çəkmişik. Biletlər də qiymət isə sadəcə 10 manatdır, Eyler Akademiya şagirdlərinin isə 5 manatdır, digər şagirdlərə 10 manatdır. Bu nömrəyi yazıb gəlib iştirak edə bilərsiniz, imtihan keçiriləcəkdir Texnik Universitetində, Bakıda. Və bizim sınaqlar qrupumuz davam edir, artıq 8-ci sınaqlar qrupu sabah açılacaqdır. Yuxarıdakı bu nömrəyi yazaraq sınaqlar qrupuna qoşula bilərsiniz. Eləcə də onlayn və əyani dərslərimiz davam edir, ona da qoşula bilərsiniz, yuxarıdakı nömrəyi yaza bilərsiniz. İndi keçək sualların kvadrat köklərə aid çox gözəl suallar var burada. Yəni mükəmməl suallardır. Əziz şagirdlər, bax, cüt dərəcədən kökün altından nə çıxır? Yadınızda saxlamalısınız ki, cüt dərəcədən kökün altından modul çıxır. Modulca y-x. Burada da cüt dərəcədən kökün altından modul çıxır. Aydındır? Bəs yaxşı, modulu necə həll edək? X-in müsbət olmağın burada özü veribdir, problem yoxdur burada. Bəs bu y haqqında nə danışa bilərik? Əlbəttə ki, modulun içərisindən çıxardanda qabağına mənfi atıblar. Özü də görürsüz. Moduldan çıxardanda qabağına mənfi atıblarsa, deməli y 0-dan kiçik imiş ki, moduldan çıxardanda qabağına mənfi atıblar. Yəni y mənfidir. İndi əziz şagirdlər, y mənfidir, x də müsbətdir. Mənfidən müsbət çıxanda mənfi elədiyinə görə modulun içərisi, onda modulun içərisi mənfidirsə, moduldan çıxardanda nə inirdi? Qabağına bir dənə də mənfi atırdıq və bunların yeri dəyişirdi. Y mənfidir deyənə, moduldan çıxardanda qabağına mənfi atdım. Onda nə baş verdi? Mənfi x, müsbət x, mənfi 2y, bununla da bu, mənfi y qaldı da. Bax belə, yəni əvvəlcə cüt dərəcədən kökün altından modul çıxartdıq, sonra isə modulun xassəsini tətbiq edərək misalı həll etdik. Cavab y variantı. Sonra keçək növbəti sualımıza. Bu da elə, bunun da qaydası buna aiddir. Sadəcə burada bir incə məqam var. Bu hissəsini burada yazıram. Bu hissəsini burada yazıram. Kök altında 5 minus b-nin kvadratı. Hə, bu hissəni orada yazdım. Əziz şagirdlər, burada bir incə məqam var. Bax, cüt dərəcədən kökün altından nə çıxır? Modul çıxır. Burada da cüt dərəcədən kökün altından nə çıxır? Modul çıxır. Tək dərəcədən kökün altından nə çıxır? Olduğu kimi çıxır. Tək dərəcədən kökün altından olduğu kimi çıxır. İndi burada bir məqam var. Bununla bunun arasındakı fərq var. Bax, burada dərəcə içərdədir, kökün altındadır. Amma burada dərəcə kənardadır. Yadda saxlayın. Dərəcə kənarda olanda, dərəcə kənarda olanda həmişə kökün altından olduğu kimi çıxardacaqsınız. Üstə gəlinsin, olduğu kimi çıxartmaqdan da başqa bunu böyük bərabər 0 götürəcəksiniz. Niyə görə? Biz bilirik ki, cüt dərəcənin kökün altı mənfi ola bilməz. Əgər bunlar dərəcəni kənarda veriblərsə, deməli arxayındırlar ki, kökün altı müsbətdir. Kökün altının müsbət olduğundan arxayın olduqlarına görə dərəcəni kənarda veriblər. Yəni cüt dərəcəni kənarda veriblər. Amma burada arxayın deyildi, yəni birbaşa üstündə verir bu dərəcəni. Yəni B-6-nın üstünə verir. Ona görə siz bunların arasında fərq olanda həmişə, yəni baxın bir dənə belə biz misal olalım. Baxın görün dərəcə içəridədirsə modul çıxır burada da. Amma burada dərəcə kənardadırsa olduğu kimi çıxır və kökün altı böyük bərabər 0 götürülür. Bəs burdakı modulu necə həll edəyik? Burdan həll edəcəyik. Burdan B kiçik bərabər olur 5. B 5-dən kiçik bərabərdirsə, deməli, B 5-dən kiçikdirsə, 5-dən kiçiklərdən 6-nı çıxanda nə olur? Mənfi olur. Modulda, içərisi mənfi isə moduldan çıxanda qabağına mənfi atırıq, yeri dəyişir. Aha, burada artıq biraz vəziyyət başqadır. Burada J misalda problem yaranır çox cuma. Niyə görə? 4 minus B yazıb burada. 5-dən kiçikdirsə, 5-dən 4-ə qədər vəziyyət başqadır, digər tərəfdə vəziyyət başqadır. Burada əslində 4 olmalı deyil. Burada 4 olsa vəziyyət üzrə fərqli olur. Burada olmalıdır 5.
Burada 5 olmalıdır, 4 yox. 5 olmalıdır burada. Çünki 4 olanda 2 hal yaranır. Bax görürsünüz, 2 hal yaranır. Çünki 5-dən kiçik idisə bu, 5-dən kiçik idisə bu, necə olacaq? 5-dən kiçik idisə, əlbəttə ki, o 5-dən 4-ə qədər hissəsində, 5-dən 4-ə qədər hissəsində bu mənfidir. 4-dən kiçiklərdə bu müsbətdir. Ona görə gələk biz nə edək? Buranı 5-dən kiçik idisə, buranı nə yazaq? Buranı yazaq. Ya da ki, buranı dəyişməli. Yəni, bunu dəyişmək istəmirsinizsə, buranı dəyişməlisən. Buranı yazmalsan, 3 çıx B. 3 çıx B eləməlisin. Yəni, bu 5 çıx B, 3 çıx B. 3 çıx B olanda artıq B kiçik bərabər 3-dür. B 3-dən kiçik olduğuna görə, bu da mənfidir. B 3-dən kiçik olduğuna görə artıq bura müsbətdir. Çünki B 3-dən kiçik idisə, 4-dən 3-dən kiçikləri çıxanda müsbət olduğuna görə buradan olduğu kimi çıxır. Burası da heç. Onda nə olacaq? Mənfi B, müsbət B, mənfi B, mənfi B, mənfi B, mənfi 2B. Bu da 6, 4, 10, 15 çıx 3, 15-dən 3 çıxanda 12. Oldu 12 çıx 2B. 12 çıx 2B. Yəni, burada vəziyyət bu şəkildə. Bu misalın cavablarında səhvliyi var, bunu düzəltmək lazımdır. Sonra keçək növbətinə. Burada, əziz şagirdlər, burada. Bax, cüt dərəcədən kökün altından nə çıxır? Cüt dərəcədən kökün altından, yəni 4-dən nə çıxır? 4-dən 2 çıxır. M üstü 6-dan nə çıxır? M-in kubu çıxır, amma modul çıxır. Cüt dərəcədən kökün altından modul çıxır axı. Burada N üstü 8-dən nə çıxır? N üstü 4 çıxır, amma modul çıxır. Çünki cüt dərəcədən kökün altından nə çıxmalıdır? Modul çıxmalıdır. Yəni, bu 2 ilə ixtisar gelir. İndi burada n mənfi olduğuna görə moduldan çıxardığımız qabağına bir dənə mənfi atırıq. Bu n üstü 4 onsuz da müsbətdir. N mənfi olsa da bu cüt dərəcə onsuz da müsbətdir. Dördüncü əcəmiş əmrisi. Onda mənfi 2m kub böl n üstü 4. Mənfi 2m kub böl n üstü 4. Növbəti. Bir saniyə qoy. Bir saniyə. Aha, davam edək. Yazıb ki, bu ədədin özü ilə kəsr hissəsinin hasilini tap. Özü məlum məsələdir, özü budur. Bunun kəsrini tapmaq lazımdır. Ədədin kəsr hissəsini tapanda nə edirdik? Ədədin kəsr hissəsini taparkən, ədədin özündən tam hissəni çıxmaq lazımdır. Ədədin kəsr hissəsini taparkən, ədədin özündən tamı çıxmaq lazımdır. Bunun tam hissəsi nədir ki? Aydın məsələdir ki, Kökü 28-dən təqribən nə çıxır? Kökü 28-dən təqribən çıxır 5,2. 5,2. Çünki 25-dən 5 çıxırsa, 28-dən 5-dən azlanıb 5,2. Üstə də 5 gələndə 10,2. Yəni tam hissəsi nə elədi? 10 elədi. Onda ədədin özündən tam hissəni çıxanda yerdə qalır kökü 28 çıx 5. Bu oldu kəsr hissə. Bizə də deyirdi ki, ədədin özü ilə kəsr hissəsinin hasili. Ədədin özü Kökü 28 plus 5-dir. Kəsr hissəsi də kökü 28 minus 5-dir. Bu da eləyəcək müxtəsər vurma üstünə görə 28 çıx 25. Yəni, birincinin kvartı çıx, ikincinin kvartı 3 elədi burada. Y variant. Sonra, 5-ci sualda. Bax, əziz şagirdlər, burada birinci nə edəcəm? Surətdəki M var, bu M-i içəri salacam. 9-cu dərəcədən M verdiyinə görə, M-i içəri salanda nə baş verəcək? M-i içəri salanda olacaq M üstü 9 vur M. M üstü 9 vur M. Deməli, M-i içəri salanda M üstü 9 vur M, M üstü 10. Bölünsün, M üstü 3 dəvir. Burada dərəcələr iç-içə olanda bir-birinə vurulmurdu. 18-ci dərəcədən M üstü 10. Bölünsün, M üstü 3 dəvir.
Burada da M üstündə qüvvəti dərəcəyə bölürəm. Onu 18-ə bölürəm. M üstü 3-də 1. Burada da M üstündə 2-yə ixtisar aparanda 5 bölünsün 9. M üstü 3-də 1. Böləndə qüvvətlər çıxılmırdı. 9-da 5-dən götürüb çıxacam 3-də 1-i. Bu da eləyəcək 9-da 5 çıxılsın 3. O da 9-da 2. Oldu. M üstü 9-da 2. Yəni, Y variant. Yəni, əsas birinci nə elədim? Buradakı M var idi. Bunu içəri saldım. İçəri salanda 9-cu dərəcədən qüvvətə keçdi. Dəydi içərdəki M-ə. M üstü 10 oldu. Bunlar da dərəcələr birbirinə vuruldu. Bu cür həll oldu. Burada, bax. X çıxılsın. X çıxılsın. Kök altda X kvadratdan modul X çıxır. Cüt dərəcədən modul çıxır. Tək dərəcə X kubundan isə olduğu kimi çıxır. Yenə cüt dərəcə kök altından modul çıxır. Belə davam eləyir. Belə davam eləyir. Və axırda da modul X çıxır. İndi burada bunları bildik. Bəs əziz şagirdlər, X mənfi olduğuna görə moduldan çıxardanda qabağına bir dənə də mənfi atırıb və bunun misalın qabağında bir dənə də mənfi varsa bunu plus eləyir. Eyni şey burada. X mənfi isə qabağına bir dənə də mənfi atıram, bunu müsbət eləyir. Belə davam eləyir bu şəkildə. İndi bəs yaxşı, burada neçə dənə x var? Fikir ver, fikir ver, fikir ver. Neçə dənə x var? Bax, burada artıq 10 dənə x var. Çünki niyə görə? Burada, buradan x-dan başlamışıq. X-dan, yəni burada elə bil x-in qüvvəti 1-dir də. Burada 2-dir, burada 3-dir, 4-dir. 10-a qədər, 1-dən 10-a qədər 10 dənə ədəd var. 10 dənə x-in cəmi 10x edir. Bax, belə əziz şagirdlər. Yeddinci sualda. Müqayisə edəndə dərəcələr eyniləşməlidir. Yəni, bu yazıb n bərabər 3-cü dərəcədən kök 2. Bu yazıb n bərabər 5-ci dərəcədən kök 3. K da bərabər 15-ci dərəcədən 30. Baxıram, 3, 5, 15-dir. 30-a gətirmək üçün 3-ü 10-a vurmalıyım, ha? Yoxsa necə? Yox, 15-ə gətirək. 30-a niyə ki? 15-ə gətirək. Bunu 5-ə vururam. 5-ə vurduğuma görə 5-ci qüvvətə qaldırıram. Olur 15-ci dərəcədən 2 üstü 5, 32. Bunu vururam 3-ə. 3-cü dərəcədən. 15-ci dərəcədən edir 27. Bu da belə. Təbii ki, burada M böyükdür K-dan, böyükdür N-dən. M böyük K, böyük N. M böyük K, böyük N. Sonra. Burada fikir ver, əziz şagirdlər. A kök A yazılıb. A kök A nə deməkdir? A-nı içəri salanda kök altında A-nın kubu eləmirmi? Yəni, bu A-nı içəri keçirdəndə kvadrata qalxıb içərdəki A-da kök A. Onu belə yazmaq olar da, kök A-nın kubu yazmaq olar. Eləcə də B-ni də içəri salanda olacaq B kub, yəni kök altda B-nin kubu bölünsün, kök A çıxılsın, kök B çıxılsın, kök AB. İndi burada kublar fərqi düsturuna görə kök A çıxılsın kök B, birincinin kvadratı, kök A-nın kvadratı A, plus kök AB, plus B, bölünsün, kök A çıx kök B, çıx kök AB. İndi buradan da əziz şagirdlər, bundan bu ixtisar gedir. Bundan bunu toplayanda mənfi kök AB, müsbət kök AB getdiyi yerdə qaldı A plus B. C variant. Və siz alın. 2 + 1 = 2 Kök 2 plus 1 bölünsün, kök 2 minus 1. Bunun qoşması nədir? Kök 2 minus 1-in qoşması kök 2 plus 1-dir. Kök 2 plus 1-ə vurub bölürəm. Kök 2 plus 1-ə vurub bölürəm. Burada kök 2 minus 1-dir, bölünsün, kök 2 plus 1. Bunun da qoşması, kök 2 plus 1-in qoşması kök 2 minus 1-ə vurub bölürəm. Onda nə baş verəcək? Qoşmasına vurub böldüyümdə. Bu məxrəc 1 eləyir. A minus B-nə A plus B verəndə bunun kvadratı çıx, bunun kvadratı 1 eləyir. Bunları bir-birinə vuranda kök 2 plus 1-in kvadratı nə inir? 2 plus 2 kök 2 plus 1. Çıx 5. Burada da bu 1 eləyir. Bu dəfə də kök 2 minus 1-in kvadratı. O da kök 2-nin kvadratı 2. Çıx 2 kök 2 plus 1. Onda müsbət 2 kök 2, mənfi kök 2. Deməli 2, 2, 4... 5, 6, 45, 1 eləyir də. Bəli.
Sonra burada çox gözəl sualdır. Deməli buradan yazıram 12-ci dərəcədən. 12-ci dərəcə aşağıdan yazaq biraz. 12-ci dərəcədən 8 plus 1. 6-cı dərəcədən 8 plus 1. 3-cü dərəcədən 8 plus 1. Deməli, burada həmişə dərəcəsi kiçik olanın qoşmasına vurub bölüm və dərəcə nə qədər böyüdürsə, ifadə o qədər kiçik deməli. Yəni, demək istəyirəm ki, 12-ci dərəcədən 8, 6-cı dərəcədən 8-dən kiçikdir. Ona görə kiçiyin qoşmasına vururam. 12-ci dərəcədən 8 minus 1-in qoşmasına vurub bölürəm. 12-ci dərəcədən 8 minus 1-in qoşmasına vurub bölürəm. Onda buna vuranda A minus B-ni A plus B-yə vuranda bunun kvartı çıx, bunun kvartı. 12-ci dərəcədən 8-in kvartı 6-cı dərəcədən 8 çıx 1. 6-cı dərəcədən 8 minus 1-i 6-cı dərəcədən 8 plus 1-ə vuranda bunun kvadratı 3-cü dərəcədən 8 çıx 1. 3-cü dərəcədən 8 çıx 1-i 3-cü dərəcədən 8 plus 1-ə vuranda olacaq bunun kvadratı. Bunun kvadratı. Aha. Yəni 3-cü dərəcədən 8-in belə deyək də 3-cü dərəcədən 8-in kvadratı çıx 1-in kvadratı. İndi burada bir şey var da. 3-cü dərəcədən 8 özü 2 deməkdir. Çünki 8 2-nin kubudur. Özü 2 deməkdir. 2-nin kvartı 4, 4-dən də çıxanda 1-i 3 eləyir. Aşağıda da burada 12-ci dərəcədən 8-ə x demişdir. Aşağıda da bunun yerinə x yazanda olacaq x çıx 1. Oldu 3 bölünsün, x çıx 1. Yəni, əsas məsələ nə olur burada? Bu tip görəndə ardıcıllıq verilib. Həmişə kiçiyinin qoşmasına vurun, bölün. Bu cür davam edəcək. Və salam. Burada əziz şagirdlər, bax, surətdə kökanı çıxartsam, ortaq vuruq kimi çıxartsam, yerdə qalır mənfi a plus 25. Bunu belə də yazmaq olar da, bu 25 5-in kvadratıdır. Bu mənfi anı sonra yazıram. Bu mənfi anı da belə yazmaq olar da, kökanın kvadratı kimi yazmaq olar. Çünki kökanın kvadratı elə a deməkdir. Bu da 5 plusa. 5 plusa. İndi yuxarıda iki ifadənin kvadratlar fərqinə görə 5 çıx köka 5 plus köka bölünsün. Bir dəqiqə. Burada nə düz getmir? Nə düz getmir? Bir dəqiqə. Mən nəsə elədim ki, yuxarıda kökanı çıxartdım. Qaldı mən 25 çıx A. Bölünsün 5 plus A. 25, 5-in kvaratı da A-da kökanın kvaratı da. 5 minus A, 5 minus köka, 5 plus köka, 5 plus A-da aşağıda da. Burada ziddiyyət yaranır da. Deməli, aşağıda 5 plus köka versəydi əgər, bunu içəri vuranda olacaqdı 5 köka. Burada nəsə düz verilməyib. Burada nəsə düz verilməyib. Sualda problem var. Sualda problem var. Sualda problem var. Deməli, burada nə edəcəyik? Hər tərəfi gəlin A-ya bölək. Hər tərəfi A-ya böləndə, A kvadratı A-ya böləndə A, 1-i A-ya böləndə 1 böl A, bərabərdir 7-ni A, bunlar getdi 7-ni bu yana keçir. İndi bizdən bunu soruşur. Buna bir dənə T deyirəm, bizdən soruşulana T deyirəm. Bunu kvadrata qaldırsam, kökanın kvadratı A, plus 1 böl kökanın kvadratı 1 böl A, plus hasılın 2 misli 2, bərabər T kvadratı. Onda 1 plus, a plus 1 bölə 7-dirsə, 7 plus 2, 9 bərabər t kvadrat, t də bərabər müsbət 3. Çünki mənfi 3 ola bilməz, axı, köklərin cəmi həmişə müsbət eləməlidir. Köklərin cəmi mənfi ola bilməz, kök həmişə müsbətdir. Burada əziz şagirdlər, nə edək? 3 kökəm qalsın burada, 4-ü bu yana ataq. M-i də bu yana ataq. Hər tərəfi kvadrata qaldırsaq, 9
M bərabərdir 16 minus 8M plus M kvadrat. Aha. Burada nə baş verdi? 3 kök M, 4 çıx M, 3M kvadrat çıx 5. Burada biz M kvadrat burada da nəsə ziddiyyət yaranır, yoxsa mən nəyisə səhv görürəm. Bu sıfıra bərabərdirsə, ya da belə bir iş görək. Bunu kvadratik tənliyi kimi həll eləyək. Məsələn, kök M-ə bir dənə T desəm, kvadrata qaldırsam, M olacaq T kvadrat. M T kvadratdırsa, plus 3T çıx 4-dürsə, onda burada köklərin biri olacaq 4, mənfi 4, biri də olacaq 1. Çünki hasil mənfi 4-dür, cəmləri də mənfi 3-dür. Təbii ki, burada biz kök altda M-i mənfi 4-ə bərabər edə bilməliyik, 1-ə bərabər edə bilərik. Kök altda M 1-ə bərabərsə, M də 1-dir. M 1-dirsə, 3-dən çıxanda 5, mənfi 2. Yəni, biz burada nə etdik? Kök M-ə bir dənə T dedim, M oldu T kvadrat, kvadratik tənlik kimi həll elədim, burada yerinə yazdım. Burada, əziz şagirdlər, çox maraqlı sualdır. Siz bilməlisiniz ki, kök altı ifadəni harada görsəz, kökün altı həmişə müsbət olmalıdır. Burada kökün altında 7x-35 var, böyük bərabər 0, 7x-35, x böyük bərabərdir 5-dən. Aşağıda da 15-3x var, bu da böyük bərabərdir 0-dan, burada da 3x-kiçik bərabərdir 15-dən, x-kiçik bərabərdir 5-dən. Deməli, 5-dən böyük, 5-dən kiçik bir dənə 5 var, başqa bir şey yoxdur. 5-dən böyük, 5-dən kiçik bir dənə 5 var. Yəni, bunu ödəyəcək bir dənə 5 var da, həm 5-dən böyük, həm 5-dən kiçik. Çünki siz 5-dən böyük qiymət qoysaz, bura mənfi olacaq. 5-dən kiçik qiymət qoysaq, bura mənfi olacaq. Yəni, bir dənə 5-in özündə bu kökün altı mənfi olmur və 0 olur. 5-də 3-5-in 15 bölünsün, aşağıda da 5 oldu 3. Belə bir maraqlı misal. Sonra, bax, əziz şagirdlər, bizə bunu veribdir, bunu soruşur. Gəlin, bizdən soruşulana bir dənə T deyək. İndi bunları tərəf tərəfə vursam, fikir ver. T kvadrat plus 89 çıx T kvadrat plus 8. Bunu vururam bu birisinə. T kvadrat plus 89 plus T kvadrat plus 8. Bu da bərabərdir 3T. Deməli, necə oldu? Bunu vurdum buna, tərəf-tərəfə vurdum. Tərəf-tərəfə vurdum. Niyə belə elədim? Çünki misala baxanda görəm ki, A çıx B, A plus B şəkilindədir. Bunları bir-birinə vuranda birincinin kvadratı çıx, ikincinin kvadratı. Bunun kvadratında olacaq T kvadrat plus 89. Çıx, bunun kvadratını çıxanda minus T kvadrat minus 8, bərabər 3-dir. İndi bir şey var burada, 3T deməyək də. Burada T vardır ya, buna A deyək. Qarışmasın. Onda bunlar getdi, qaldı, 89 çıxsa 81 bərabərdir, 3A, A da bərabər 27. Biz də bu ifadəyə A demişdik, oldu 27. Bir dəqiqə. Nə düz getməli ki burada, bir saniyə. Deməli, buna 3 deyilib, buna da A dedim və bunu tərəf-tərəfə vurdum bir-birinə. Tərəf-tərəfə bir-birinə vuranda. Bunun kvartı T kvart plus 89 çıx T kvart minus 8. Bu da 3A. 3A bərabər 89-dan 8 çıxanda 81, A-da 27. Cavab 27-dir. Bu testdə redaktasiyası yaxşı işlənilməyib. Ona görə problemlər çıxır. Bunun redaktasiyası yaxşı işlənilməlidir. Burada əziz şagirdlər. Burada N... Kök altda M kvadratdan nə çıxır? Kök altda M kvadratdan, bu N-i içəri salmaq lazım. İçəri salmaq lazımdırsa, onda başqa cür. Deməli, N mənfi olduğuna görə, mənfi ədədi içəri salanda mənfini saxlayır, sonra keçir içəri, olacaq N-M-in kvadratı, yəni N kvadrat, M kvadrat. N yenə mənfidirsə, içəri keçəndə mənfini saxlayıb, keçir içəri. 2N-i keçirdəndə 2 kubu, 8N kub. M. Oldu mənfi N kvadrat, M kvadrat çıx
İndi 2-ni burada saxlayıbsa, eyb yoxdur. 2-ni saxlayırsa bu cavab budur. Yəni 2-ni keçirtməyib də. Yəni əsas odur ki, nəyi dərk eləməlisiniz? Kökün qabağındakı əgər mənfidirsə, kökün içərisinə salanda o mənfini saxlayıb içəri keçməlidir. Əsas elə bil o hissəsidir, onu bilmək lazım. Burada məsələn bax, əvvəlcə nə iş görəcəyik? Əvvəlcə bu x-i içəri keçirdəcəm. X-i içəri keçirdəndə x-i qüvvətə qaldırıb içəri keçirdəcəm. Yəni kvadrata qalxır, x üstü 5, x üstü 7, bu da belə. Burada dərəcələr iç-içə olanda bir-birinə vurulur. 4-cü dərəcənin x üstü 7 vurulsun, 6-cı dərəcənin x üstü 5. Bunu belə də yazmaq olar ki, bunu kökdən çıxardanda x üstündə qüvvəti bölürəm dərəcəyə, burada da qüvvəti bölürəm dərəcəyə. Vuranda qüvvətlər toplanır, 4-də 7 ilə 6-da 5-in cəmi, bu da eləyir. 12-də 21 plus 10, 31, 12-də 31, bu cür. Bunda əziz şagirdlər, 108, 36 vur 3 deməkdir. 36-dan kök alanda 6 çıxır, 3-dən heç nə çıxmır. 27, 3 vur 3, 3 kök 3 deməkdir. 9 vur 3-dür, 9-dan 3 çıxır. 2-yə də vuranda 6 kök 3. 12-də 4 vur 3 deməkdir, 4-dən 2 çıxır, obrisində heç nə çıxmır. Kök 75-də 25 vur 3 deməkdir, 25 vur 3, belə. Onda 6 kök 3-lər getdi, 2 kök 3 bölünsün, 5 kök 3. 5-də 2, yəni 0,4. Deməli, əziz şagirdlər, burada fikir verin misala. 11 çıxılsın, 7x plus x kvadrat. Burada bu ifadə, bu var, bu. Kök altında bu ifadə x minus 2-nin kvadratıdır da. Cüt dərəcədən də kök alanda nə çıxır? Modul çıxmır. 11 minus 7x plus x kvadrat. Buradan da x minus 2-nin modulu çıxdı. Çünki cüt dərəcədən kökün altından modul çıxır. Və 11 minus 7x plus x kvadrat və x minus 2, indi x 3-dən böyük olduğuna görə, x 3-dən böyüdürsə deməli bu müsbətdir. Müsbətdirsə onda x minus 2 olduğu kimi çıxır. Onda bu da x kvadrat, x-dən 7x çıxanda mənfi 6x, 11-dən də 2 çıxanda 9. Baxıram ki, bu ifadədə x minus 3-ün kvadratıdır. Buradan da modulca x minus 3 çıxır. X da 3-dən böyük olduğuna görə buradan da özü çıxır moduldan. Yəni, çox gözəl sual idi. Yəni, bu ifadə x minus 2-nin kvadratıdır. Cüt dərəcədən kökün altından modul çıxdı. X 3-dən böyüdürsə bu müsbətdir. Özü çıxdı, sonra təzdən bu ifadə özü x minus 3-ün kvadratıdır. Yenə modul çıxdı, moduldan da yenə də x 3-dən böyüdürsə müsbət çıxdı. Bu cür davam edirik. Burada da əziz şagirdlər, bunu həll eləmək üçün gəlin bu ifadəni bir dənə t-yə bərabər eləyək. Axırda cavab t-ni müsbət götürəcək, çünki 2 dənə kökün cəmi mənfi olanmaz. Sonra bunu kvadrata qaldırıram. Axırda bir də t lazımdır amma. Bunun kvadratı 9 çıx kök 45. Bunun kvadratı 9 plus kök 45. Sonra da bunların hasilinin 2 misli. Bunların hasilinin 2 misli də eləyir. Kök altında 9 minus kök 45-i 9 plus kök 45. Onda 18 plus 2 vurulsun. Burada da 81 çıx 45. 11-dən 5, 6, 36, 6 çıxır oradan da. 6, 2, 12, 30, 30 bərabər t kvadrat, t də bərabər kök 30. Bu da belə. Bax, əziz şagirdlər, bu cür gözəl suallar idi. Düzdür, 1-2 dənə texniki səhv getmişdi. Çalışacağım növbəti quizlərdə, sınaqlarda olmasın. İndi olur da testlər içərisində. Amma yəni, buradakı kvadrat kökləri dərk edənlər, buraxılış və blokda demək olar ki, əsasən də buraxılışda problem yaşamayacaqlar, blokda da. Yəni, orada da heç problem yaşamazlar. Çünki hər şey özündə əhatə eləyirdi də. Bütün tiplərə aid suallar var idi. İzahlar da verdim. Növbəti quizlərin sınaqların izahında görüşənə dək. Bir də bildirdiyim kimi, yəni sınaqlar qrupumuz növbətisi sabah açılacaq. Eləcə də sınaqlar qrupundan da başqa bilet əldə edə bilərsiniz. 24 noyabr Eylerin 3-cü mövzu sınaq imtihanı olacaq. Sağ olun, salamat qalın.